İnsan keçmişi niyə arzulayır? Zamanın axıcılığı ilə barışmaqda çətinlik. İnsan ətrafında kimsələri və yaxud da nələrisə itirdikcə zamanın nə qədər sürətlə axdığını daha çox dərk edir. Və bu dərk də öz növbəsində zamana qarşı, bu sürətə qarşı bir müqavimət yaradır. Bu müqavimət isə adətən keçmişə qayıtmaq istəyi ilə özünü göstərir. Tamamlanmamış duyğular. Keçmişdə yaşanmış, amma tamamlanmamış münasibətlər, sözə və ya davranışa çevrilməmiş hisslər adətən insanı o keçmişə qaytarır. O dövrdəki mənimiz üçün darıxmaq. Bəzən indiki mənimizlə keçmiş mənimiz arasında böyük bir fərq, uçurum yarana bilir. Və bu fərq bizi keçmişə qayıtmağa vadar edir. Uşaq və ya gənc yaşlarında daha az məsuliyyət daşımaq. Bugünkü həyat yükləri içində o dövrün qayğısızlığı insana daha çox cazibədar görünür. Həyatın mənasını axtarmağa çalışmaq. Keçmişə baxaraq nə idi, indiyə baxaraq nə oldu sualları ilə öz həyatının mənasını axtarmağa çalışan insan cavabı keçmişdə axtara və özünü o günlərin xatirələrində görə bilir. Təhlükəsizlik hissi. Keçmişdə yaşanan duyğular, situasiyalar insana daha tanış və daha doğma görünür. Və bu da indiki dövrün qeyri-müəyyənliyinin qarşısında bir növ keçmişə qaytara bilir. Çünki o duyğular insana rahatlıq verir. İtirilmiş fürsətlər. İnsanlar bəzən dəyərləndirə bilmədikləri fürsətləri indi təəssüf hissi ilə daha çox xatırlamağa başlayırlar. Və nəhayət, keçən videoda da vurguladığım kimi, insan beyni hazırda sahib olduqlarını adiləşdirməyə, sahib olmadıqlarını isə ideallaşdırmağa meyillidir. Hətta bəzən olur ki, keçmişdə sənə qarşı olunan sərt bir davranışı belə beynin yumuşatmağa başlayır və onun üçün də darıxmağa başlayırsan. Amma nə olur olsun, gərək unutmayaq ki, bugün də sabahın keçmişidir. Bunu zehnimizin əsas hissəsinə sancaqlayaq.